Prezident İlham Əliyevin təbşirəyinə uyğun olaraq Heydər Əliyev Fondu tərəfindən Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində Xarəb Bülbül musiqi festivalı keçiriləcək. Qeyd edək ki, Şuşanın rəmzi olan gülün adını daşıyan Xarəb Bülbül musiqi festivalı ilk dəfə 1989-cu ilin may ayında Şuşanın əsrarəngiz divar düzündə təşkil olunub. 32 ildən sonra divar düzündə keçiriləcək bu dəfəki Xarəb Bülbül musiqi festivalı Heydər Əliyev Fondu tərəfindən təşkil olunur. Hazırda festivala son hazırlıq işləri görülür. Festival çərçivəsində Cıdır düzündə Azərbaycanda yaşayan müxtəlif xalqların musiqi yaradıcılığı Azərbaycan musiqisində multikulturalizm mövzusunda təqdim ediləcək. Xalq mahnıları və klassik musiqidən ibarət proqram təşkil olunacaq.